Əli əleyhissalam buyurur ki, sağ da sol da azğınlıqdır, orta yol düzdür, incə yoldur. Yalvarırıq Allaha hər gün ki, ilahi bizi doğru yola yönəlt. Yəni bu çox incə məsələdir, azaram. Və doğru yol hansıdır? Nemət verdiyin kəslərin yoluna, azğınların yoluna yox. Azğınlar da deyir axı mənim yolum düzdür. Quran yol göstərəndə, amma hədisdə var, danışdırmasan danışmaz. Quranı kim danışdırmalıdır məsum imam? Gəldi İmam Sadiq əleyhissalamın yanına ki, sizinlə görüşməyə gəlmişəm, həccə gedirəm. İmam Sadiq əleyhissalam dedi ki, yaxşı yol, sağ salamat, borcun zadın yoxdur heç kəsə. Dedi ki, bir nəfərə borcum var, murciyədir. Murciyə yəni dinsiz adama, Allahın düşməninə borcum var. İmam dedi ki, borcu versən, həccə gedə biləcəksən, dedi yox. Dedi ki, apar borcu ver və həccə getmə. O pis adamdır, kafirdir, kafirdir, kafir deyil. Haqqıdır, qaytar. Həcc lazım deyil, sənin boynunda həcc yox. İmam burada göstərir ki, yol indi qırmızı da olsa keçmək lazımdır. İmam buna görə lazımdır.